Dostlar, hər birinizi xoş gördük. Növbəti ekonometrika dərsində bu dərsimiz bizim ikinci tip səhvlər haqqında olacaq. Yəni, ikinci tip hipotez testində ikinci tip səhv nə deməkdir və testin gücü nə deməkdir və biz onun haqqında danışacağıq. Dərsi keçməmişdən əvvəl hər birinizi kanalımıza abunə olmağa dəvət edirəm və zınqırov düyməsini basın ki, yeni gələn videoları tez bir zamanda əldə edib onlara baxasınız. Eyni ilə hər dəfə olduğu kimi kitabımız Introduction to Econometrics 5th Edition kitabıdır. Bu Christopher Daugherty'nin kitabıdır. Slaydlar onun əsasında qurulub və dərslər də yığcam formada onun əsasında keçirilir. Əlavə olaraq materiala ehtiyacınız olsa kitabı əldə edib məlumatlarınızı daha da genişləndirə bilərsiniz. Deməli, iki növ bizim səhvlərimiz olur. Birinci növ səhv odur ki, type 1 error deyilir ki, o vaxt ki, yəni bizim sıfır hipotezimiz deməli, reject olunur, yəni ondan imtina olunur, yəni alternativ hipotez götürülür. O halda ki, bizim sıfır hipotezimiz doğrudur. Bu birinci tip səhvlər alınır. İkinci tip səhv o deməkdir ki, əgər bizim sıfır hipotezimiz imtina olunursa, sıfır hipotezindən imtina olunur. Daha doğrusu sıfır hipotezindən imtina olunmur. Halbuki o halda ki, o həqiqətən də yəni səhvdir, onu götürmək səhvdir. İki tip hipotezimiz var. Gəlin belə götürək, deyək ki, məsələn, siz bir deyək ki, dərman qiymətləndirirsiniz, dərmanı, yəni bir vaksini siz qiymətləndirirsiniz. Yəni deyirsiniz ki, sizin vaksininizin deməli ölümlü faizi məsələn 2%-dir və siz 2%-dən çox olan əgər olarsa, sizin siz sıfır hipotezi götürmürsünüz. Amma az olsa, məsələn, 1 olsa siz hipotezi götürürsünüz. Bu halda əgər siz nə vaxt reject edirsiniz, əgər sizin 3 və 3-dən yuxarıdırsa və o sizin həmin o vaksinin standart deviationunun yəni paylanmasının riyazi gözləməsinin ətrafında paylanmasını içən düşürsə, siz onu götürürsünüz. Bunda o halda ki, sizin həmin deməli ikinci tip error yaranır. Əgər orada səhvdirsə, yəni sizin hipoteziniz reject olunmayıb, yəni sıfır hipoteziniz və həm səhvdirsə və alternativ hipotezdə əgər siz götürürsə, sıfırı rədd edirsə, sıfır hipotezi rədd edirsə, burada nə baş verir? Sizin o sıfır hipoteziniz həqiqətən doğrudur, amma siz onu reject etmişsiniz. Bu da isə birinci tip nə adlanır? Səhv adlanır. Slayddan da göründüyü kimi buradakı görürsünüz, yəni sonradan görəcəyik ki, birinci tip səhv etməklə, yəni birinci tip səhv etməklə ikinci tip səhv etmək arasındakı fərq bizim nədir? O fərqi biz görəcəyik, o trade-off-u biz görəcəyik gələcəkdə. Məsələn, biz buradakı halda görürük ki, biz deyirik ki, bizim götürdüyümüz seçmənin riyazi gözləməsi population riyazi gözləməsindən nədir? Bərabərdir. Və bu bizim sıfır hipotezimizdir və biz əgər burada, yəni sıfır burdakı halımızda nə edirik? Sıfır hipotezi reject edirik. Çünki bu xəttlənmiş ərazi yoxdurmu? Deməli bizim sıfır hipotezinin deməli sıfır hipotezinə görə population mean-in, yəni riyazi gözləməsinin paylanma ərazisidir. Amma biz əgər 5%-li significant level götürmüşüksə, bu əraziyə düşən hissə nədir bizim üçün? Bu əraziyə düşən hissə bizim üçün, yəni rejected point-dir. Əlbəttə ki, bizim götürdüyümüz, yəni seçmədəki riyazi gözləmə bu rejected point-ə düşdüyü üçün biz bu hipotezi nə edirik? Biz bu hipotezdən, yəni sıfır hipotezini imtina etmiş oluruq. Buradakı halda gördüyümüz kimi biz nə eləmişik? Deməli, accept and reject çəkmişik. Nə üçün? Rejected hissə var bizdə, imtina olunmuş hissə var, hissələr var. Həmçində deməli, accept and reject var, hansı ki, null region-ı, null hipotezi qəbul etdiyimiz hissə var. Hansı ərazidə o paylanır? Deməli, bizim məcmu təsadüfi dəyişən, yəni bizim hipotezimiz üçün deməli, təsadüfi dəyişənin riyazi gözləməsinin ətrafında mənfi 1.96 vurulsun standard deviation qədər, üstə gəlsin, çıxılsın qədər paylanıb. Əgər ondan ətraf
ətrafının qırağındakı əraziləri əhatə edirsə, kənarındakı əraziləri əhatə edirsə, biz bu halda nə edirik? Sıfır hipotezi imtina edirik o sıfır hipotezindən. Hər iki tərəf üçün burada nə var? 2.5% və bu tərəfdə də 2.5% var. Həm hər iki tərəfin 2.5% rejected pointdir. Və bizim götürdüyümüz həmin o seçmə təsadüfi dəyişən riyazi gözləməsi rejected hissəyə, yəni imtina olunmuş hissəyə düşür. Deməli, əgər biz deməli götürürüksə ki, bizim götürdüyümüz bu hissə, bu seçmə təsadüfi dəyişənin riyazi gözləməsi qəbul olunmuş əraziyə düşürsə, o hissə hansı hissədir və bu hissədir, yəni bu hissəyə götürsək, burada nə baş verəcək? Type 2 error baş verəcək. Nə olacaq? Biz sıfır hipotezi reject etmirik, yəni onu imtina etmirik, halbuki o yanlışdır. Əlbəttə ki, biz də gördüyümüz vizual olaraq görürük ki, bu yanlışdır, çünki bu əraziyə düşməyib. Yəni bizim o standart deviation 1.96 vurulsun standart deviation və çıxılsın 1.96 vurulsun standart deviation ərazisində düşmür, bundan qırağa düşüb. Və bu həmin o hissə hansıdır? Bu hissədir. Və bu hissə bizim üçün nə sayılır? Deməli düşməyən ərazi sayılır. Amma düşən ərazi hansı hissədir? Həmin o düşən ərazi bu deməli 2 bu paylanmanın bu arasına düşən bu ərazidir. Həmin bu hissədir. Bu hissədir. Bu ərazidir. Yəni bunu da başqa rəngdə edək ki, yəni bizim üçün vizual olaraq daha gözəl görsənsin, daha rahat görsənsin gözümüzə. Bu hissə nədir bizdə? Həmin o bizim type 2 error, yəni belə deyək, ikinci tip səhv etmə ehtimalının olan hissəsidir. Bu hissə neçə faizdir? Gəlin təqribən ona baxaq. Təqribən deyək ki, məsələn, bu hissə bir gəlin baxaq. Bu hissə 15% ərazini əhatə edir. Deməli bizim seçmənin təsadüf dəyişən riyazi gözləməsi və bunun paylanması bu normal paylanma əsasındadır. Amma bizim yəni bizim qiymətləndirmək istədiyimiz, bizim hipotezin deməli verdiyimiz qiymətləndirmək istədiyimiz həmin o ərazi hansı hissədir? Bu həmin bu deməli bu xəttlənmiş ərazidir. Bu burada bu ikisinin kəsişməsini alınıb bu nöqtə ortamı 0.15, yəni 15% hissədə yəni biz type 2 error səhv etmə imkanımız var. Deməli, burada nə çıxır meydana? Bizim bütün bu hissə, yəni 100% götürsək, biz bundan 15% çıxsa, bizə nə olacaq? 85% bir ərazi çıxacaq. Bu nədir? Buna deyilir, 85% testin gücü deyilir. Yəni, bizim etdiyimiz testin gücü deyilir. Deyək ki, məsələn, bizim, biz əvvəlki dərsimizi götürmüşdük ki, bizim H0, daha doğrusu μ0, yəni bizim məcmu təsadüfi dəyişənin riyazi gözləməsi bizdə deyək ki, məsələn, burada 10 idisə, burada məsələn, deyək ki, məsələn, 14-dürsə, məsələn, ya 14 deməyək ki, məsələn, deyək ki, 12-dirsə, məsələn, 12-dirsə və bizim standart deviation-də deyək ki, məsələn, müəyyən bir rəqəm deyək ki, 1-dir. Və biz onun üstünə gəlsək, 10 üstünə gəlsin, 10 üstə gəlsin, deməli 1.96, bu 11.96-dır. 11.96-dan sonrakı əraziyə, 12-ə düşdüyü üçün, yəni sonrakı əraziyə düşdüyü üçün, deməli bizim yəni bu əraziyə düşmə ehtimalı nə qədərdir və bu əraziyə düşmə ehtimalı 15% bizim üçün nə götürülür burada? Yəni səhv etmə, type 2 error etmə ehtimalımız var, amma 85% etməmə ehtimalımız var. Bu da testin gücü adlanır. Əlbəttə ki, deməli testin gücü, yəni testin gücü nədən asılıdır? Bizim seçmənin riyazi gözləməsinin, yəni bu bizim bu halda riyazi gözləməsinin, ya bizim məcmunun riyazi gözləməsinin uzaqlığından asılıdır testin gücü. Əgər biz bu riyazi gözləmə daha yaxına düşsə, indi biraz sonrakı misallarda bunu izah edəcəm. Daha yaxına düşsə, əlbəttə ki, bizim testin deməli gücü daha da aşağı düşür. Deməli burada bizim type 2 error etmə ehtimalımız daha da çoxalır. Gəlin buradakı misalda baxaq. Deyək ki, məsələn, bizim riyazi gözləməmiz daha yaxın bir əraziyə düşür. Görürsünüz, yəni məcmu təsadüfi dəyişən riyazi gözləməsə daha yaxın bir əraziyə düşür. Burada bizə nə baş verir? Artıq bizim type 2 error, ikinci tip error etmə ehtimalımız. Yəni bu nə deməkdir? Yəni biz null hipotezi imtina etmirik. Halbuki həmin null hipotezi imtina etmirik, amma həmin hipotez yanlışdır. Əslində alternativ hipotez doğru imiş. Bunu etmiriksə, deməli testin gücü daha da aşağı düşür.
Artıq burada nə baş verir? Deməli, həmin bu ərazi ki, hansı ki biz type 2 error etmək ehtimalımız var. Bu gücü artıq 0.68, yəni 68% düşür və bizim testin gücü, yəni true distribution testin gücü nə olur? 0.32. Yəni false distribution bu idi, true distribution isə budur. Yəni səhv paylanma bu hissədir, doğru paylanma isə bu hissədir və testin gücü rejected region-dan qırağa düşən, yəni rejected region-a düşən ərazi daha da azalır, daha da balacalaşır. Birinci şəkildə əlbəttə ki, bizdə riyazi gözləmə daha uzaqda idi və bizim testin gücü 85% qiymətlə dəyərləndirildi. Amma ikinci halda nədir? Bizə daha da yaxınlaşır, yəni daha da bizim ikinci bizim qiymətləndirməmiz daha da yaxınlaşır, yəni məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə və testin gücü burada daha da azalmış olur. Bütün bu hesablamalardan yola çıxaraq biz belə bir deməli əyri əmələ gəlir bizdə. Deməli aktual, yəni qiymət, yəni bizim məcmu təsadüfi dəyişən riyazi gözləməsi ilə real bizə götürdüyümüz, yəni hipotezimizlə, hipotez bizim verdiyimiz o riyazi gözləmə ilə bizim realda əldə etdiyimiz seçmə təsadüfi dəyişəndən aldığımız riyazi gözləmələr arasındakı fərq, yəni neçə standart deviation qədər uzaqlaşırsa, o qədər də bizdə nə olur? Deməli, sıfır hipotezini imtina etmək, yəni ehtimalımız daha da çoxalır, getdikcə artır, görürsünüz 100%-ə yaxınlaşır. Nə qədər çox olursa, neçə standart deviation çoxalırsa, o qədər də artma baş verir və belə bir əyri yaranır. Amma burada əgər bayaq iki misalda biz 5%-i deməli götürmüşdük rejected point 2.5% sağ tərəfə 2.5% sol tərəfdə tailed hissələr götürmüşdük. Burada isə gəlin götürək 1%-i götürsə. 1%-i götürsə burada nə alınacaq? Burada yəni məcmu təsadüfi dəyişənlə götürdüyümüz seçmə təsadüfi dəyişənin riyazi gözləmələri arasındakı fərq və bizim orada onların bir-birinə bərabər olub bərabər olmaması ilə bağlı 2 sıfır hipotez və deməli verdiyimiz alternativ hipotez, yəni hansı qiymətləndirmənin və hansı dəyərləndirmənin olacaq və burada testin gücü nə qədər olacaq, biz o hissəyə baxacaq. Əlbəttə ki, bu hissə, bu xəttlənmiş hissə bizim deməli belə deyək, ikinci tipdə false distribution, yəni düzgün olmayan paylanmadan söhbət gedir. Bu düzgün bu xəttdə isə, bu hissədə isə bu düzgün paylanmadır bu ərazidə. Əlbəttə ki, bu hissədə acceptance region-nə 99%-dir və bu gəlir, yəni 0.5% hansı hissə düşür? Bu hissə hansı ki biz yəni sıfır hipotezi imtina edəcək buradakı halda və həmin o hissə ki hansı ki düşəcək, yəni belə deyək də bu həmin o type 2 error elə edəcəyimiz hissə hansıdır? Həmin bu hissədir. Bu hissədən ümumi birdən bu hissəni çıxsa biz nə alacaq? Yenə də bizdə bizim halımızda demək testin gücünü alacağımız. Sadə riyazi hesablama yoluna qiymətləri yerinə qoysaq, əlbəttə ki, biz 2.58 standart deviation, yəni ortalamadan çıxsaq, toplasaq onu və bu diapozunda hesabla görəcək ki, bizim type 2 error, yəni etmə ehtimalı 0.34%-dir. 5%-də isə artıq daha az idi, əgər yadınıza gəlirsə, 5%-də standart demək 5%-i standart kənardaşma ilə götürdükdə 5%-i xəttini götürdük. Bu daha balaca bir rəqəm idi və bu isə 15% təşkil edirdi. Artıq bu ikinci halımız isə 34% təşkil edir. Yəni type 2 error etmə ehtimalımız daha da böyükdür bu. Nə qədər ki biz yenə də götürsək ki tamam da biz yəni significant level əhəmiyyətli faizini daha aşağı etmişik ki, daha yaxşı və daha doğru nəticə götürək. Amma yenə də burada nə çıxır meydana? Type 2 error etmə ehtimalımız daha da çoxalır. Gördüyümüz kimi, yəni 5%-i deməli significant level ilə etdiyimiz, yəni o həmin o rejected accepting region üçün, yəni sıfır hipotezi imtina etsək və həmin imtina etməsi və həmin hissə doğru olmasa və bizim ikinci tip səhv etmə ehtimalımız nə qədər olur? Görürsünüz, 2, yəni 2 dənə şəkil formasında, yəni illüstrativ formada 2 type 1 error və type 2 error arasındakı fərqi biz burada görürük. Bu halda nə baş verir? Deməli, biz 1%-də, yəni bizim, yəni ümumiyyətlə belə deyək də
Type bir error ne demekdir? Biz alternatif hipotezi imtina etməmişik, onu qəbul etmişik, halbuki o yanlış, imtina etmişik, halbuki o doğruydu. Bu səhvi etməmə ehtimalımız 5%-dən 1%-ə düşür. Ona görə bunda testin gücü yaranır. Ona görə burada significant level, yəni əhəmiyyətli faizini 5%-dən 1%-ə niyə endiririk və hansı hallarda endirə bilərik məsələsini biz artıq özümüz üçün qərar kimi qəbul edə bilərik. Əlbəttə ki, lap əvvəlki dərslərimizdə də qeyd etdiyim kimi tətbiqi riyaziyyat, ümumiyyətlə tətbiqi riyaziyyatın əlaqəli olduğu bütün elmlərdə burada, yəni yenə də hər şey adi bir riyazi misal kimi deyil, həll elədim, bitdi. Xeyr, burada qərar qəbul edən tərəf var və qərar qəbul edən tərəf özü üçün müəyyənləşdirir ki, mən burada nəyi götürüm və nəyi hansı belə deyək də strategiyaya çıxış edim. Mən bu halda 5%-də mi significant level götürməliyəm, yoxsa 1%-də significant level götürməliyəm? Əlbəttə bu misal biraz sizin üçün qaranlıq ola bilər, amma keçdikcə, yəni simple linear regression, multiple linear regression və regressiya tənliklərinə keçdikcə oradakı misallardan özünüz görəcəksiniz ki, həqiqətən 1%-də, 5%-də deməli significant əhəmiyyətli dərəcəsi nə deməkdir və harda istifadə olunur? Yenə də vizual olaraq iki test, yəni 1%-li əhəmiyyətli səviyyəsində etdiyimiz test arasında, 5%-li əhəmiyyətli səviyyəsində etdiyimiz test arasındakı fərqlər necə paylanır, özünüz görə bilərsiniz. Əgər məsələn biz bizim ki seçmə təsadüfi dəyişənin riyazi gözləməsi, məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin o hipotezdən, yəni hipotez verdiyimiz riyazi gözləmədən 1, 2, 3, 4, 5 qədər, 5 standart deviation qədər fərqlidirsə, fərqli yerdə də yerləşirsə, əlbəttə ki, onların deməli H0, yəni sıfır hipotezini imtina etmək deməli ehtimalımız burada, yəni görürsüz bir əyri kimi artır. Məsələn deyək ki, 3 standart deviation-da, yəni qədər fərq varsa, deyək ki, məsələn bizim seçmə təsadüfi dəyişən riyazi gözləməsi ilə məcmu təsadüfi dəyişən riyazi gözləməsi arasında fərq varsa, deməli burada nə baş verir? Artıq yəni bizim deyək ki, onu imtina etmə ehtimalımız təqribən 0.65% olur. Ayrı məsələn 4 olsa əlbəttə ki, artıq nə qədər olacaq burada? Biz vizual olaraq bunu belə görə bilərik. Məsələn deyək ki, 90-92% olacaq. Bu 1%-li üçündür. Amma 5%-li üçün hansı olacaq? Məsələn deyək ki, 3 olanda 5%-li üçün baxın daha böyük bir rəqəm alınır. Yəni imtina etmək səviyyəmiz daha böyük rəqəm alınır. Burada artıq yenə də sizin deyək ki, məsələn, sizin yenə də qərar qəbul etmədən çox şahsıdır. Məsələn, deyək ki, əgər siz məsələn, H0 type 1 errordan söhbət gedirsə, type 1 error etmə ehtimalı 5%-də görürsüz. Yəni, faiz dərəcəsi nə qədərdir? 1%-də nə qədərdir? Bəlkə type 2 5%-də nə qədərdir? 1%-də nə qədərdir? Əlbəttə ki, biz type 2-dən danışırıq, amma type 1 də burada type 1 də var, errordur bu da. Bu da yəni bizim belə deyək də, yəni məsələn deyək ki, məsələn siz bayaqki misaldan deyirəm, siz bir yəni vaksin götürmüsünüz, vaksin qiymətləndirirsiniz. Vaksinin deyək ki, məsələn ortalama ölümlüyü məsələn deyək ki, 2% isə, amma siz onu test elədiniz və testi yoxladınız ki, yox burada 1%-dir. Mən bu vaksini qəbul edirəm. Amma siz elədiniz test qəbul etsəniz, yəni sıfır hipotezi qəbul etsəniz, nə olub baş verəcək? Ola bilər ki, bu vaksin siz məsələn yoxlamısınız elə bir ərazidə ki, məsələn o ərazidə məsələn immunitet yaxşıdır, falan əladır, ölümlüyü aşağıdır. Kütləvi olaraq tətbiq edəsəniz nə baş verəcək? Type 1 error baş verəcək. Halbuki siz alternativ hipotezi reject etməli idiniz, etməmisiniz. Yəni problem yaranır burada. Type 1-in problemdir çünki type yəni 2-nin problemindən. Çünki siz məsələn deyək ki, reject etsəniz, type 2-də reject etsəniz, reject etməsəniz və o səhv olsa belə, yenə də sizin deyək ki, onun fəsadları bundan daha asandır. Yenə də misallara uyğun olur. Məsələn, mən verdiyim misal da belə idi. Başqa misal da başqa cür ola bilər. Belə. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Təşəkkür edirəm videomuzu izlədiyiniz üçün. Kanalımıza qalın, abunə olun, yeni videolar olacaq, həmçinin müxtəlif temalarla bağlı videolar olacaq. Təşəkkür edirəm bir daha izlədiyiniz üçün, sağ olun.